16 may səhər saat 06:00-dan ictimai nəqliyyatın fəaliyyəti bərpa ediləcək. Xatırladaq ki, Nazirlər Kabinetinin 19 aprel 2021-ci il tarixli müvafiq qərarına əsasən mayın 9-dan 15-ədək qeyri iş günləri idi. İş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 11 və 12 may iş günləri ilə müvafiq olaraq 8 may və 16 may istirahət günlərinin yerləri dəyişdirilmişdi.